Hər vaxtını seyir. Tamaşaçılar deyək, dostlar deyək də, həmkarlar deyək. Deməli, yeni bir məhsul var. Deməli, bu kiçik nasosu. Bunu yəni işə salmaq da asan bir yol var. Bunu əldə edirik. Turcu kəsilir, damcısı falan yox. Əsas bizim məqsədimiz başqadır. Yəni sadəcə bu da hükümətçi məhsul kimi sizə təqdim edirik. O nə ilə çalışır əlməlim? Batareya ilə. Zaryatka ilə çalışır. Özünün şarjı var. Qoşuruq şarja. Yəni ki, içərisində bunun belə bir şeyi var. Adapterə qoşulur. Zaryatkanı yığdı. Gözəl. Taxdıq. Bismillah. Yəni işimizi gördük bizim. İkinci əsas məsələmiz nədir? Bu TDS metr. Yəni bu duzluluq falan biz elmi dildə, yəni ki, sadə dildə deyək, el dilindən. Duzluluğu ölçmək üçün. Quyumuz var. Suyumuz gəlir krandan, götürdük. Bunu baxdıq bura. Belə bir test edirik. Baxırıq burada 267. Yəni zaten 0.65 1 arasında, yəni ki, bizim normal içməli suyumuzun duzluluğudur da, elektroparabunusudur. 267-dir. Yəni 300 1 əmsalına bərabərdir. 1 bərabərdir 300-ə və ya 300 bərabərdir 1-ə. Yəni normal bir şeydir bu. Yəni bunu harda tətbiq eləmək olar? Deməli, ağaclarımıza bağa biz kübrə verəcəyik. 1 ton suya 1 kilo kübrəni qoyduq. Baxdı ki, orada bizim elektroparabunus gəldi çıxdı 1.5. 1.8. 2.5-ə qədər kübrəni artırmaq da olar, yəni ki, stabil saxlamaq da olar da. Ağacın inkişaf tempinə görə ilkin yazda çiçək qabağı, meyvə qabağı, deyək ki, meyvə vaxtı yetişkənlikdə dəyişə bilirik. Yəni çox rahat bir şeydir. Qiyməti cəmi-cümlətanı 11-12 manat civarındadır. Bunun qiyməti 10 manatdır. Yəni çox ekonomik, çox gözəl, sərfəli bir məhsuldur. Hamı üçün xeyirli olsun. Təşəkkür edirik.